Bir dənə buranın mənzərəsinə, gözəlliyinə baxın. İnanırsınız, hər tərəfində bir xüsusi bir hava var ya burada. Yəni harda nə çəkirsən çox gözəl alınır da. Hansı geyimlə olursan ol, necə olursan ol, bütün geyimlərdə belə insan gözəl görsənir. Bu belə mənzərəmiz. Gəzdikcə adam gəzmək istəyir, gəzdikcə adam gəzmək istəyir. İnsanlarla dolub, daşan küçələr. Bütün küçələr belə qaynayır. Yəni bura sırf cavanların yeridir. Uşaqla qəti gəlməyin buralara. Evli olanda gəldinizsə dava çıxartmayın buralarda. Çünki bura Taylandın digər üzüdür. Bir fərqi var, onu da artıq siz bilərsiniz də. Mən o fərqi demirəm. Çox olacağımız şeylər Amsterdamda daha çoxdur. Ən uyğun qiymətə, gözəl bir tur paket əldə etmək istəyirsinizsə, Flyblastda yazın və hissə-hissə ödənişlə də sizlər biletlər əldə edə bilərsiniz. Tur paketi kredit şərti ilə də əldə edib qəşəng gəzə bilərsiniz. Burada elə bir şey yoxdur ki, gələ bilmərəm, imkanım yoxdur. Vallahi çox uyğun qiymətədir. Həqiqətən bu dəqiqə Avropa su qiymətinə olub. O dərəcədə hər kəs gedib gələ bilər. Buranın ən gözəl hissəsi buradır. Ən qəşəng şəkil çəkdirmək üçün yerləri. Kanalı belə qəşəng gəzə bilərsiniz. Qiymətləri isə burada qeyd olunub. Kanal turların hansı növünü istəyirsiniz, hansı gəlini istəyirsiniz. 14.50 böyüklər üçündür, 10.50 balacalar üçündür. Belə bir turla gəzirsiniz. Belə bağlı olanı da var. Kim istəyir bağlıya minir, kənarlardan pəncərəsi belə açıqdır. Kim də istəyirsə üstü açıqlardır. Qırmızı rəngi var o daha. O dalı da açıqdır, üstü də açıqdır. Belə bu arxası Arkasında açıqdır. şəkil çəkdirə bilirsiniz, amma bunda çəkdirmək. Çəkdirmək olmur hə bunda. Ördəyin uçmağına ilk dəfə görürəm ördək uçur. Başqa bir quşdur. Çöl ördəyə oxşuyur, ördəyə oxşuyur. Qızlar, sizcə bu hansı, yəni tür? Ördək. Buludların ahəngi, havanın rəngi, belə qədimi binalar, o qədər belə insana fərqli ab-hava bəxş eləyir ki, fərqli bir hisslər keçirdir insan. Buraların həm metrolarıdır, həm avtovağzaldır. Biz buradan gəldik, düşdük. İndi sizə bir şey danışıram. Bura gedir Amsterdam Central, nə bilim belə bir şey gedir, vağzaldır. İndi bir dənə gülməli bir şey danışım, yəni gülün. Deməli biz buradan gəldik. Biz bilirsiniz ki, sürət qatarı ilə gəldik. Gəldik düşdük burada. Maraqlanırıq ki, otelimiz hardadır. Nəysə bizi yola saldılar hara. Dedilər buradan belə düz gedin, düz belə fırlatdılar. Baba görürsüz, baba göstərirəm sizə də. Deməli buradan bizi çıxartdılar. Baba belə düz küçəni görürsüz. Axırına gəlir 3 kilometr. Belə fırlatdılar bizi. Fırlatdılar. Siz demə bu saatın arxasındaymış bizim otel. Düz mərkəzdə. Rövşən bəy bizə elə bir yerdə otel alıb ki, hər yerə yaxın, metroya yaxın, kanala yaxın, avtovağzala yaxın, sentra yaxın. Tanınmış küçəsi var bir dənə məşhur, oraya yaxın. Əsas oradır. Aləm dəyib bir-birinə. Adam bilmir özü. Siz dəli olmuşuq, bilmirik ki, maşın yoxdur onsuz da burada hər yer versə versə. Emillə gəlib bizi salıb burada bir hər şey su qiymətlədir. Qiymətlə böyle bir şey. 130 eurodan çıxır. Qəşəngdir, 60 manata deyir Nike var. Hani? Da bu deyil Nike. Bu 60 manat. Böyle rəngi o deyil axı. Nasıl? Gəlmişik burada. Yenə bu ayaqqabıya baxam, rənginə bayıldım. Bunu rahatlığı bilirsiniz nədir qızlar? Bundan axtarırdım, siz nə vaxt istəmişəm, stokda yox idi da. Emilin sevdiyi qızlar, sizcə bu rəngi, qarası da var, qarası. Bu. Bunlara ayaqqabılar almışam. New Balance'dan Emilia'ya, bəylərə. Bu Emilia'nın da samba aldım Emilia'ya. Bu da bəylərə aldım New Balance'ın başqa rəngini. Burada qiyməti normal olduğu üçün neçə idi bala? 65 euro. 65 euro New Balance'lar idi. 60 euroya da Adidas idi. Okey, hə. Burada belə yerdir, baxın. Sırf orijinal markaların mağazasıdır. Düz Amsterdamın mərkəzində. Göstərin. Kimsə gəlsə buraya görsün. Qiymətlər də yaxşıdır. Endirimlər də olur. Deməli, qırmızı işıqlı küçə. Deyilən küçə buradır. Bir çoxlarınız bilmirsiniz. Bir çoxlarınız ya da burada icazə verilmir çəkilişə, amma mən istədim çəkim, yoxsa ürəyim partlayardı. Belə bir şey aldıq. Kartoşka fridir. Kartoşkanın təmizliyinə baxın.